Bu gün sizin görüşünüzə sehrli bir qızcığazla gəlmişəm və bu deməkdir ki, bayram axşamında ancaq xoş xəbərlər eşidəcəksiniz. Xoş xəbərlərimiz nədən ibarətdir? Bilmək istəyirsinizsə yaxınəyləşin. Günümüzdə insan həyatına təsir edən bir çox faktorlar var. Xüsusilə düzgün qidalanma yaşamamıza müsbət təsir edir. Bayram ərefəsində də artıq qidalanmamağa diqqət etməliyik. Qara ciyərimizin sağlam qalması üçün bəs nə etməliyik? sualı ilə bağlı Səhiyyə televiziyasının CTV xüsusi xəbərinə tibb elmləri fəlsəfə doktoru Günnarə Ağayeva münasibət bildirib. Bizim mətbəximizin yaraşığı olan yeməkləri, aşları hər xanım çalışır öz bacarıqlarını təqdim etsin və bizim stollarımız daima bol olsun ə lakin hər bir qonaq o stolun ətrafında toplanan qonaqlar, ailə çalışsın həmin o yeni il gecəsində hər bir yeməkdən çox az dadsın və yeməyi çox artıq dərəcədə qəbul edəməsi. Niyə? Çox vaxtı həmin bu yeni il gecəsi tamamlananda səhərsi bir neçə insanların arasında ürəkbulanma, mədədə ağırlıq və yaxud ağrılar, qusma əlamətləri müşahidə olunur. Bunlar da nədən irəli gəlir? Həm içkinin artıq dərəcədə qabulundan, həm də yeməyin həmin o yüklənməsindən. Ona görə ki, nə mədə, nə qaraciyər bu cür zərbəyə hazır deyil. Əlbəttə ki, olmaya da bilər və o demək deyil ki, gələn dəfədə bir bayramda yenə çox miqdarda yemək qəbul etmək lazımdır. Bəs düzgün qidalanmamaq qaraciyərdə hansı fəsaddlara gətirib çıxarır? Sualını da tibb elmləri doktor cavablayıb. Yeməyin artıq qabulu Qaracığərdə çox belə dəqiqliyiylə, düzgünlüyüylə qəbul olunur. Artıq yemək dəpolar toplanır. Depoda bizim bədənimizdə qaraciyərin hüceyrələridir. Və hər bir artıq yemək pi şəklində həmin o hüceyrələrə toplanır. Bir azdan siz əgər qaraciyərinizi ultrasəs müayinəsindən keçirsəz, görəcəksiz ki, onun ölçüləri böyüyüb. Və əgər əvvəllər bu xəstəliyə, bu vəziyyətə çox səhlənkər yanaşırdılar ki, nə olsun piylənmədir. 80% Azərbaycanda insanlar arasında piylənmə müşahidə olunur, lakin son illər və həmin son illərin tədqiqatları sübut edib ki, piylənmə statik bir xəstəlik deyil. Onun inkişafı var və illərlə davam etsə o ə, hansısa bir mərhələdə ə, fibrozlaşmaya səbəb olacaq, sonra tsirrozlaşmaya və nəhayət sonunda da hətta qaraciyərin xərçənginə gətirib çıxara bilər. Xörəklərimizdə əridilmiş yağlardan, kərə yağlarından istifadə edirik, lakin bitki yağlarına üstünlük verməliyik. Xüsusilə xəstələrimizə bitki yağı ilə hazırlanmış salatları məsləhət görürəm, deyə Günnarə xanım Ağayeva vurğulayıb. Yeni il günlərində əhali bayram sevinci ilə yuxusuz qalır, qidalanma pozuntusu olur və bu kimi hallarda gözdə müəyyən fəsaddlar yaranır. Məsələ ilə bağlı cərrah oftalmoloq Leyda Qasımova səhiyyə televiziyasına müsahibə verərkən danışıb. Gözdə təsir etməzsə, birbaşa təsir etməsə, amma dolayısı ilə birbaşa gözə təsir edir. Çox qidalanmaq nəticədə şəkərin və təzyiqin yüksəlməsidir. Bu da nizamsız, nəzarətsiz, kontrolsüz şəkər və təzyiqin birbaşa gözdə yaradan qanqsızmaları, qopmaları, əlbəttə ki, nəticə olaraq görmənin itməsi deməkdir. Amma mən Yeni İl ərəfəsində bu bayramlarımızı çox şanlı və atəş-feşanlıq qeyd edirik deyə Birbaşa pirotexnikanın istifadəsi və onun gözə zərəri haqqında danışmaq istərdim. Bu partlayıcıları, onların yaratdığı bu şən atmosferi uşaqlar çox sevirlər, amma heç kim onlara təyinat haqqında bir məlumat vermir. Çünki bəzən uşaqlar bunu icazəsiz edirlər və keyfiyyətsiz, icazəsiz qaydasız pirotexnikanın müddəti keçməyib. Bəli, qaydasız pirotexnikanın istifadəsi çox təəssüf, uşaqlar diqqətlə baxırlar, niyə partlamadı, tərkibində nə var və çox yaxına gözə yaxınlaşdırılırla. Bununla da məs yenilə ərəfəsində göz almaların zədələnmələri və çox təəssüf bəzən də ə, görməni bərpa edə bilməyəcək zərbələr və travmalarla qarşılaşırıq. Bayramda partlayıcı maddələr gözə təmas edərək körlüyə də gətirib çıxarır. Bəzən gözü bərpa edə bilmirik deyə süyni gözdən istifadə etməyə məcbur oluruq deyə Leyda Kazımova əlavə edib. Bu göz kosmetik olaraq kənardan baxanda bərpa olunur. 2 gözün fərqi çox az olur, amma o göz görmür, onun heç bir fəaliyyəti, funksiyası olmur. Sadəcə şüşədən göz olur. Bəli, sadəcə şüşədən göz olur. Bu yalnız göz zərbəsi, göz travması yox, bütün başda olan orqanların hamısını zədələyə bilər. Bəzən çox kəskin səs qulaqda pərdəni zədələyə bilər. Bu olmasın deyə ə, yeni il ərəfəsi daha diqqətli olaq, bayram qabağı sağlamlıq haqqında düşünək. Elə edək ki bu bayram son bayram olmasın. Valdənlər xüsusi ilə övladlarına diqqət yetirməlidirlər ki, bədbəh hadisələrlə rastlaşmasınlar. Bayramları üzüntüyə səbəb olmasın deyə cəra oftalmoloq bildirib. Dövlət başçılarının əksəriyyəti sağlam həyat tərzinə üstünlük verirlər. Ciddi nəzarətdə saxlanılan qidalaratsonundan əlavə siyasi liderlərin xoşladığı yeməklər də var. İndi isə sizə Azərbaycan Respublikası prezidentinin ən sevdiyi yeməkləri təqdim edirik. Bu haqqda Azərbaycan prezidenti İlham Əliyev illər əvvəl Rusiyanın TASS İnformasiya Agentliyinin direktoru Mikhail Gusmaya verdiyi müsahibədə bildirmişdi. Azərbaycan prezidenti müsahibələrdən birində bildirib ki, Azərbaycan yeməklərindən dadlı mətbəx yoxdur. Düşünürəm ki, hər xalqın nümayəndəsi öz mətbəxini sevir, mən də istisna deyiləm. Azərbaycan mətbəxindən ən sevdiyim xörəklərə gəlincə deyim ki, hamısını sevirəm, lakin ən çox həyat yoldaşım Mehriban xanımın hazırladıqlarını xoşlayıram. O isə bu sahədə çox mütəxəssisdir. Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın ən sevdiyi yemək isə andrikot və quzu ətindən kebabdır. Rusiya Federasiyasının prezidenti Vladimir Putin menyusunda balıq məhsullarına və qoyun ətinə üstünlük verir. Səhər yeməyində prezidentin səfrəsində sıx, kəsmik və bal verilir. Prezident tərəvəzlər arasında pomidor və xiyar salatlarını xoşlayır. Belarus prezidenti Aleksandr Lukaşenko milli mətbəxlərinə üstünlük verir. Prezidentin qısa rasionuna əsasən qatıq, xama, kəsmik qızardılmış balıq, meyvə və meyvə şirələri daxil edilir. Statistikaya görə yeni il tətiləri qida zəhərlənməsinin ən əsas dövrlərindən biridir. Buna səbəb yanvar ayının ilk günlərində bayramdan qalan yeməklərdir. Mütəxəssislər bayramdan sonra Hansı qidaların insan orqanizminə mənfi təsir etdiyini açıqlayıb. Müxtəlif tərəvəz və qidaların birləşməsindən hazırlanan paytaxt və şub adlı salatlar mikropiyvasıdır. İdeal seçim hər dəfə yeyiləcək qədər ərzağı götürüb salatları hazırlamaqdır. Bu da bəzən çətin olduğu üçün onların hazırlanmasında istifadə edilən ərzaqları ayrı-ayrı qablarda saxlamaq. İstənilən zaman birləşdirib mayonezlə qarışdırmaq, süfrəyə qoymaq lazımdır deyə mütəxəssislər bildirirlər. Onların sözlərinə görə eyni yanaşma doğranmış tərəvəzlərə də aiddir. Belə ki, tərəvəzlər 4 dərəcə çoxdan yuxarı temperaturda 12 saatdan çox saxlanıla bilməz. Əksər tərəvəzlərin tərkibində zərərsiz maddələr var, lakin otaq temperaturu neytral əmələgətirən bakteriyaların böyüməsi üçün katalizator olur. Nitratların artan konsentrasiyası baş ağrılarına, nəfəs darlığına, yorğunluğa səbəb olur. Masadan qal온 tərəvəzləri zibil qutusuna atmaq daha yaxşıdır. Eyni hal yarım yeyilmiş hazır ət yeməklərinə də aiddir. Dietoloqlar hesab edir ki, pastet soyuducuda saxlandıqda təhlükəsizdir, lakin şirniatlardan kremli to ları qətiyən uzun müddət saxlamaq olmaz. Göbələk, kartof pirəsi, qaynadılmış makaron, düyü və dənli bitkilərdə də bakteriyalar üçün əlverişli mühit olur. Buna görə də onları qətiyən boyat yeməy olmaz. Bu günün olan xoş səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə nə baş verirsə, tibb adına səhiyyə kanalında var. Ona görə də bizi izləməyə davam eləyin. Şəhirli qızımızın sizə sözü var. O da sözünü desin. Səlam. Həmişə sağlam olun, özünüzü və doğmalarınızı qoruyun. Eyni zamanda yeni ildə arzu eləyirəm ki, səhətinizdə <laughs> Hə. Sizə oldu, deyilmi? Nə oldu? Qoruba. Bu əlim öləmişəm, suuda vıvdəlir. Bu, <laughs> bu əlim bura gəlir, bu əlim sehrli olur da, o sehrli güzgüdür. Bu sağlaşdı. Özünüzü və doğmalarınızı qoruyun. Balalarınızı Uzaklaştı. da daha çox qoruyun. Uzaqlaşdı. Uzaqlaşdı. Sağ olun, sağlam qalın. Yeni ildə ancaq xoş xəbərlər eşidək.